Ötən gün Şəki şəhərində baş verən yol qəzası barədə bəzi təfərrüatlar məlum olub. Belə ki, Holavar kəndində Mercedes markalı avtomobilin ağaca çırpılması nəticəsində sürücü 1990-cı il təvəllüdlü İbrahim Ağalarov hadisə yerində həlak olub. Avtomobildə olan sərnişin ağır bədən xəsarətləri alaraq xəstəxanaya yerləşdirilən 1995-ci il təvəllüdlü Günel Göyüşova bugün dünyasını dəyişib. Qeyd edək ki, qəzada həlak olan İbrahim Ağalarov və Günel Göyüşova nişanlı olublar. Onların bir həftə sonra toyları olmalıymış.